tek yapıyor. Yani başkalarına yukarıdan bakmak. Büyümek arzusunu sef mecraya yönelmesi neticesinde meydana gelir. Bu cihati bizde yaradan his ferdi inkişafımızda oldukça mühimdir. Uşağıyken özümüzü büyüklere benzetmekle biz zaruri hayat bacarıqlarına yerlenirik. Danışmağı, gezmeyi, müstəqil seçim etmeyi öğrenirik. Hatta uşaq bir müddet özündən yaşca kiçik olan uşaqlardan aralı gezir ki, özünün artık büyüdüğünü sübut etsin. Sonraki dönemlerde şahsiyetimize değer vermek, istedatlarımızı keşf etmek ve hayatın büyük sınavlarına hazırlaşmak için de biz nispeten kiçiklerden ve zayıflardan uzak dururuz. Uşaqlıq illərində bizi inkişaf etdirən bu xüsusiyyət yetkin insan olduqdan sonra da bizim yüksəlişimizə təkan verə bilər. Böyüklük arzusunu sonradan özümüzü başqalarından üstün saymaq müstəvisindən böyüklərin yoluyla yetmək müstəvisinə yönəldə bilərik. Təsəvvür edin ki, bir yarışda iştirak edirik. Bizdən geri qalanlara diqqət kəsilib özümüzü öndə görsək, yarışı uda bilməyəcəyik. Udmaq üçün bizdən öndəkilərə diqqət kəsilib özümüzü geridə görməli, yəni təvazökar davranmalıyıq. Mahiyyət etibari ilə təkəbbür bir böyüklük illüziyası olduğuna görə insanın böyüməsinə mane olur. Təvazökarlıq isə insanı real aləmə qaytarır və ona özünü real dəyərləndirmək imkanı verir. Baxıl insana elə gəlir ki, onun dilediği nimetler məhduddur. Təbii ki, söhbət səthi istəklərdən gedir. İstədiyimiz nimeti bir başqası əldə edəndə biz dərhal həmin nimetdən məhrum olduğumuza görə təlaşlanırıq. Düşünürük ki, bütün xoşbəxtliyimiz, göz dikdiyimiz həmin nimetdən asılı idi və budur, o da bizə nəsib olmadı. Bu fikirə çox köklənsək, paxıllıq və tamah hissləri də işə düşəcək. Problem də bundadır ki, biz istəklərimizi əvvəlcədən müəyyənləşdirə bilmirik. İlk öncə, həmin nemətin özünü, yoxsa onun simvolizə etdiyi ehtiyacları təmin etmək istədiyimizə qərar verməliyik. Ona görə də, diqqəti həmin ehtiyacların qarşılanmasına yönəltmək gərəkdir. Həmin ehtiyacın çoxsaylı qarşılıqlarından biri sayılan nemətə yox. O zaman, bir vasitə əlimizdən çıxarsa, biz digər bir vasitə tapa bilərik. Çünki çoxsaylı nemətlərə qarşı rəğbətimizin ardında az saylı tələbatlar durur. Ehtiyaclarımız az da olsa, onların təmini üçün vasitələr saysız hesabsızdır. Paxıl insan diqqətini öz ehtiyacına yox, nemətlərə yönəldir, deyə hansısa nemət əlindən çıxanda qəm çəkir. İntiqam planları qurur. Nəticədə də öz ehtiyacını başqa nemətlərlə ödəməyi ağlına gətirmir. Tamahkar insan isə ancaq bir ehtiyaca köklənir deyə digərlərini unudur. İnsanın problemlərinin çoxusu bu baxımdan xəyalidir, yəni real deyil. Özümüzə təlqin edirik ki, filan nemət bizdə olsa xoşbəxt, filan nemət əlimizdən çıxsa isə bədbəxt olarıq. Bu dırnaq arası problemləri elə təxəyyül gücü və təfəkkür ilə həll etmək mümkündür. Sadəcə düşünək ki, gücümüzü hara yönətməliykən hara yönəldirik. Həmin paxıllığı sağlam məcraya, məsələn, qibdə və yaxud heyranlığa yönəldə bilərik. Çatışmayan cəhətlərimizin və ya nemətimizin kimdəsə olduğunu görəndə, həmin adamdan nələrsə öyrənə, üzərimizdə daha çox işləyə bilərik. Özümüzdən üstünlüyü görəndə ona qibdə bəsləyə bilsək, fədakarlıq sayəsində onun əldə etdiklərinə nail ola bilərik. Yox, əgər paxıllıq bəsləsək, o zaman üstünlüyümüzü təsdiqləmək üçün həmin insana qarşı pislik edərik. Qur'an-ı Kerim bu məntiqi ilahi övliyalarla qarşı durmanın əsas səbəbi kimi göstərir. Şüəra surəsi 186. Sən də bizim kimi adi bir insansan. Bizə elə gəlir ki, sən yalancının birisən. Peyğəmbərə qarşı çıxanların argumentini Quran bir cümlə ilə ifadə edir. Bizim kimi adi insan olduğunuz halda özünüzü Allahın elçisi elan etməyinizin
ve bizden itaat talep etmenizin mantıklı esası yoktur. Zahiren mantıklı görünen bu delilin ardında sadece bir düşünce tarzı gizlenir. Niye ben yok sen? Mesele de orasındadır ki, uğurun başlıca amili insanın özüne münasebette tətbiq etdiyi çerçeveleri sındırmasıdır. Onları sındırmağın yolu isə özün kimisinə itaat etməklə mümkündür. Nəticə etibariyle bu itaat insanın gizli potensialının üzə çıxmasına səbəb olacaq. Qələbə uman, idmançı, məşqçiyə tabi olduğu kimi, xoşbəxtliyi arzulayan insan da ən xoşbəxt insanların təcrübə və biliklərinə etimad etməyi, onların göstərişlərinə riayət etməyi bacarmalıdır. Bu baxımdan egoizmin dağıdıcı enerjisini daha uğurlu, daha öncül birisinə bəsləyən heyranlıq, təvazökarlıq və itaat vasitəsilə biz yaradıcı enerjiyə çevirə bilərik. Özü də heyranlıq və təvazökarlıq ruhi bir hal kimi itaat vasitəsilə tədricən tərbiyə olunur və tərbiyə oluna bilər. Çünki itaatin içində başqasının təcrübəsindən yararlanmaq, başqasının fikrinə önəm vermək, başqası uğrunda fədakarlıq var. Bütün bunlar azad düşüncəyə zidd deyildir. Daha öncə deyildiyi kimi, təfəkkür əsnasında insan özünə heç bir hədd və qəlib tətbiq etməməlidir. Hətta düşünərək səhv qərar vermək, düşünmədən düz qərar verməkdən daha əfzəldir. Çünki düşüncəsizlikdən fərqli olaraq azad düşüncə gec-tez insana düzgün qərar vermək bacarığı aşılayır. Mövzumuza gəlincə isə, kimin təcrübəsindən yararlanmağı, kimə etimad göstərib tabi olmağı bizə yalnız azad təfəkkür göstərə bilər. Azad düşüncə olmayan yerdə, istənilən əqidə, o cümlədən din də, adət-ənənə və mentalitet qəlibinə düşür. Xurafata qarışır. Ehkamçılıq, fanatizm və suistifadələrə yol açır. Nuh əleyhissəlam dedi. Ey qövmüm, bir deyin görək, mən Rəbbimdən gələn açıq aydın dəlilə, möcüzəyə istinad edirəmsə, o da mənə özündən bir rəhmət, peyğəmbərlik əta edibsə, siz də bunları görmürsünüzsə necə olsun? Yoxsa siz onu, həqiqəti, İstəmədiyiniz bir halda biz sizi ona inanmağa məcbur mu edəcəyik? Hud surəsi 28-ci ayə. Dəfələrlə deyildiyi kimi, insan zatən kiməsə itaat etməlidir və əsil məsələ kimə bəndə olmaqdadır. İnsan istisnasız olaraq hansısa qaydalara riayət etməlidir, hansısa sərhədləri gözləməlidir, özünü ən azad şəxs saysa belə. Egoist insan da kiməsə bəndə olacaq. Lakin öz xoşluğu ilə deyil, nəzarət edə bilmədiyi hiss və hadisələrin təsiri əsasında. Bu isə azadlığı və şüurlu seçimi əldən vermək, məcburiyyət üzündən bu cür davranmaq deməkdir. Həyat onsuz da gözlənilməz, obyektiv, bizdən asılı olmayan hadisələrlə zəngindir. Bu hadisələr müqabilində egoist insan acınacaqlı duruma düşəcək. Zəiflik göstərəcək. Çünki bu cür hadisələrə hazırlıqsızdır. Onlara hansısa adekvat reaksiya verməkdə səriştəsizdir. Ona görə də, bir tərəfdən bu zəifliklə acısını başqasının alçaldılması hesabına kompensasiya etməyə çalışacaq, digər tərəfdən isə müxtəlif istəkləri arasında seçim edərkən, tamah onu bir istəyini digərinə qurban verməkdən saxlayacaq. Və nəticədə o, daha böyük uğuru əldən verəcək. Uğurlu bir insan görəndə həsəddən içini yiyəcək. Özünü unudub, başqasına yamanlıq haqda düşünəcək. Nəhayət, təkəbbürü. Özünü hamıdan üstün sayması, öz real gücünü hesablamağına mani olduğundan, o, daşıya bilmədiyi yükün altına girəcək. Egoist özünü düşündüyünü sansa da, əslində onun fikri zikri yalnız başqaları ilə məşğuldur. Bu sayədə o, öz xeyrini də unudur. Allahı unudan, buna görə də Allahın onları özlərinə unutturduğu kəslər kimi olmayın. Həşr surəsi 19-cu ayə.